Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Aparıcı Lale Azertaş atası Qabil Bey ile bağlı paylaşım edib. Akşamaz haber verir ki, aparıcı atasının ad günü olduğunu vurgulayıb. Aziz atam, sağ qanadım, Allah payım, təmiz adım. Ne yaxşı varımsan, Allah'a sizin için sonsuz dualar edirəm. Getmeye devam ettiğin ve bugüne kimi keçdiyin ömür yolunla fəxr edirəm. Düzlük her yerde qalibdir deyerek öz düz yolunda elimizi hiç bırakmadın. Yaşın zaman olsa da tanıyanlar en gənc vaxtından aksakal dediler sənə. Bugün saqqalın kimi saçının da her teli ağarıb demek olar ki. Saçının her bir teline qurban. Sən çox yaşa ki mənim xoşbəxtliyim uzun olsun. Şükür ki mən Lalə Qabil qızıyam. Sən isə sözün her mənasında 72 illik həyat çığırında qabilsən və qalibsən ə.